Aşı dövlət başçısı dünən çıxıb öz partiyasının önündə deyir ki, diqqət, diqqət əziz dostlar. Bax, diqqətli olun. Biz o sözü buradan, o dediyi sözü mən buradan təkrar eləyə bilmərəm. Özünün Amerikanın yaratdığı YouTube'da mən o sözü desəm, bizim proqramımıza cərimələr gələcək, mənim baxışlarım aşağı düşəcək, mənim oradan barmaq silkəcəklər. Öz prezidentləri o sözü deyir. Belə ayıb olar mı? Deyir ki, mən deyir, bütün bu tarifləri darıxmayın deyir. İndi aclıq olacaq, indi hamı özü aclıq milyarderdir, özü yiyəcək, şey eləyəcək. Düz özü itirib, pul itirib, artıq 5 milyon özü itirib. Hər şey yaxşı olacaq. İşıqlı kommunizmə gedirik. Kommunizmə, bu Vladimir İliç Lenin'dir. Brejnev də, Brejnevin yaşlı vaxtı yazıcı deyil. Çənəsi əsə bilmirsən nə danışırdı. Qalinə turdular, gətirirdilər, ağzına gələni danışırdı, getmirdi. İndi bu o yaşda gəlib də ora. Ondan da qoca gəlib orada. Bu 80 yaşı var da bunun da. Üstəlik də özünün də psixoloji problemləri var mənim düşüncəmə görə. Və ona görə də çıxıb deyib ki, dünən Respublikaçılar Partiyasının önündə çıxıb deyib ki, siz elə bilməyin, mən bütün dünya məndən qorxur. Hamı mənə zəng eləyir və deyirlər ki, hamı zəng eləyir, mənim dalımdan öpürlər. Mən zarafat eləmirəm, bu sözü deyib, mən o sözü deyə bilmirəm, o dalın adını çəkə bilmirəm burada. O çəkib. Onlar da başçılıqla qışqırmaq, dal da eşidəndə qışqırırlar, bilmirəm, başqa sözdə eşidəndə qışqırırlar, içəri gələndə də qışqırırlar. Belə siyasət olar, belə partiya olar. Partiya ancaq o qışqırmağın üstündə dayanır. Açıq bunu deyib. Mənə zəng eləyirlər deyir, dalımdan öpürlər və deyirlər ki, mən Trump'ın dediklərini təkrar edirəm, əziz dostlar, mən ədəbsiz filan saymıyorum. Bu Trump'ın dedikləridir, bütün dünyaya və öz partiya üzvlərinin önündə dedikləridir. Və deyir ki, onlar mənə dalımdan öpürlər və mənə yalvarırlar, gecə və gündüz yalvarırlar, gəl biraz söhbət, mən onlarla söhbət də eləmək istəmirəm. Siz bu elə bir ki, nədir adı, bizim o məşhur belə əzilib üzülən bir belə məşhur müğənnilərimiz var. Elə onlar biz-birinə danışırlar. Trump indi bütün dünyaya onu deyir ki, mən heç onlarla danışmaq istəyirəm. Amma hamısı mənə yalvarırlar, dalımdan öpürlər hamısı deyir. Öpürlər və hamısı mənə yalvarırlar, deyirlər ki, gəlin mən sizin və yəni Trump'ın qoyduğu bütün faizlərə, tariflərə biz razıyıq. Belə yalan deyil, amma nə üçün belə ədəbsiz söz işlətsin? Axı normal adam bunu eləyə bilər. Təsəvvürünüzə gətirin ki, həmən o sözü təkrar eləyir, halan deyib sizə. Qazaxıstan prezidenti. Normal baxarsınızmı ona? Qazaxıstan dünyanın mənzərəsini həll edəcək dövlət deyil. Böyük dövlət ərazisinə görə Türk dövlətidir, bizim qardaş dövlətimiz. Amma oranın dövlət başçısı, istərlər dövlət başçısı bu sözü çıxıb desə ki, dünən mənə gecə zəng eləmişdilər və hamısı mənim təkrar eləyə bilmirəm. Mən də təkrar eləyə bilmirəm, utanıram deyin. Amma o adam, dövlət başçısı bunu deyir. Normal baxarsınızmı o dövlət başçısına? Mən də ona normal baxmıram. Bu adamın psixoloji problemləri var. Psixiatrlar oturub həll etmək. Baxın onun hərəkətlərinə, sağa dönməsinə, dodağını uzatmasına. Siz görmürsünüz psixiatrlar. Hiss eləmirsiniz bunu. Bunu hiss eləmək lazımdır. Çox da böyük bir həkim olmaq lazım deyil ki. Bəlkə Kamran havadan götürüb bu sözü deyir. Gəlin videoya baxaq görək. Trump mən dediyim kimi o dal söhbətini deyir ya demir. Baxın. I'm telling you, these countries are calling us up, kissing my ass. They are dying to make a deal. Please, sir, make a deal. I'll do anything, sir. And then I'll see some rebel Republican, some guy that wants to grandstand, say, I think that Congress should take over negotiations. Let me tell you, you don't negotiate like I negotiate. Congress takes over negotiating, sell America fast because you're going to go busted. You don't. I just saw it today. A couple of your congressmen said, I think we should get involved in the negotiation of the tariffs. Oh, that's what I need. I need some guy telling me how to negotiate. I tell you, the happiest people in the world would be China. They wouldn't be paying 104%. I tell you, they'd be paying no percent. We'd be paying them 104%. That's the beauties. These guys, we gotta, because some of the trade deals that were made by Yazılar var altında oxuya bilərsiniz. Amma İngiliscə bilməyənlər üçün mən deyim. Arada bir artistlik eləyir. They were either crooked or stupid. They can be nothing else. They were either stupid or crooked. Tamam, o yeri bitti. Görürsünüz, bax bu zarafat deyil. Bu hansısa rejissorun, senaristin fikirləşdiyi dövlət başçısı deyil. Komedi filmi deyil bu. Bu Birləşmiş Amerika Birləşmiş Ştatları adlı Made in USA Abraham Lincoln, Jefferson, Roosevelt'in, Reagan'ın və bütün dünya iqtisadiyyatının, dünya elminin lideri olan bir dövlətin, bugün də YouTube, Facebook, WhatsApp,
Yəni bütün dünyanın ən qüdrətli dövlətin başçısıdır. Hə, Şomen kimi aktyorluq da eləyir ki, please, yəni ki, mənə elə yalvarırlar da, sən Allah, qurban olaram sənə, mənə o yalan danışır. Təbii ki, heç kimsən eləməyib, çünki şimdi, mən bura gələndə, bir dəqiqə bura gəlməmişdən əvvəl, Avropada cavab tariflərini qaldırdı. Bu böyük faciədir. Yer kürrəsi böyük faciənin önündə deyil, faciənin içindədir. Bu artıq müharibədən də böyük. Bu 4-cü dünya müharibəsidir. 1-2 olub, 3 soyuq müharibə idi. Bir-birinin axırda onun nəticəsində SSR dağıldı. Çünki o da belə buna bənzər yalanlarla, bütün gün göstərəcəm sizə videoları, Sovet dönəmində nə yalanlar danışıblar. Anca yalan danışıb, işıqlı kommunizmə gedirik, hər şey əla olacaq, ora Əfqanistana girəcəm, orada bomba atacam, oranı atacam, Polşanı, Macaristanı, hər yeri, Kubanı vuracam, dağılacam. Sonu nə oldu? Dağıldı. Bir dəfə girmişik də bu palçığa da. Amma orada da Brejnev nə qədər də zəvzəsə, nə qədər də yaşlaşsa, nə qədər də protez ağzından düşsə də, nə qədər də olimpiyada bilirsiniz də işarəsi vardı. O işarəyə baxıb onu deyirlər ki, Leonid İliç, o deyir, o olimpiyadanın işarələridir. 5 dənə halqadır o, kesin biraz aşağı. O, mənim lətifədir hər halda, həndə də, amma o halda idi Brejnevdə. Amma o da mənim bayaq dediyim sözü, filan yerimi öpürdülər, o sözü deməyib. Deməyib. Brejnev şizofrenik değildi. Sadəcə yaşlı adam idi. Biden da şizofrenik değildi. O da sadəcə yaşlanmışdı. Onu tənqid edirdik. Və biz deyirdik ki, görün Amerikada nə böyük krizis var ki, seçim Biden da bunun arasında gedir. Trump'ın arasında gedir. Bu dəhşətli bir krizistir. Amma bu Amerikanın krizisiydi. Siyasi krizisiydi. Siyasi krizis, hərbi krizisə. Hərbi krizissə iqtisadi krizisə çevrilir. Yer kürrəsini böyük faciə və böyük kataklizm və böyük fəlakət gözləyir. Əgər bu adamın sadəcə psixiatrik müayinədən keçməsi olmayacaqsa, bunun başqa adı yoxdur. Orada görürsünüz gənə də o sözü deyəndə, öz bədənin bir hissəsinin adını çəkəndə və belə də, görürsünüz aktyorluğu da zəifdir də, Urqant deyil də, Qalkin deyil də, Məhməd Əli Ərbin deyil də bu şovmen, açığı da, opera deyil də, başa düşürsünüz. Aktyorluq eləmək çətin bir şeydir. Aktyorluğun özü bir istedaddır, zarafatın özü bir istedaddır. Xarizma olmalıdır səndə. Sən şovmen olmaq üçün bilirsiniz neçə dənə parametr olmalıdır, neçə parametr bir adamda olmalıdır. Heç biri yoxdur mənim düşüncəmə görə bu adamda. Ancaq onu öyrəşir. Və çox təəssüf ki, Respublikaçılar Partiyası, Reaganın partiyası bu ədəbsizliyi eşidib yeridən eləyib qışqırırlar. Əl çalırlar.